Sabunçu rayonunda yol nəqliyyat hadisəsi zamanı 2 nəfər xəsarət alıb. Oxuaz xəbər verir ki, qəza Rüstəm Rüstəmov küçəsində yanacaq doldurma məntəqəsinin qarşısında qeydə alınıb. 23 yaşlı Babayev İbrahim İmranoğlu idarə etdiyi Lada markalı avtomobillə hərəkətdə olarkən idarə etməni itirib. Nəticədə avtomobil qarşıdan gələn 34 yaşlı Rzayev Elman Gülmirzoğlunun idarə etdiyi Hyundai markalı nəqliyyat vasitəsinə çırpılıb. Qəza zamanı hər iki avtomobilin sürücüləri xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Babayevə hər iki ayağının sınığı diaqnozu qoyulub. Əraziyə Sabunçu Dövlət Yol Polis İdarəsinin əməkdaşları cəlb olunub, avtotexniki ekspertiza təyin edilib, faktla bağlı araşdırma aparılır.